اللهم صل على محمد وعلى محمد. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين محمد وعلى أهل بيته الطيبين الطاهرين، ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. Amma bəd, mən də öz növbəmdə əziz Zəhra TV əməkdaşlarını və bizi izləyən bütün mümin və müminə bacı qardaşlarımı salamlayırım. Bugünkü bəhsimiz siz əzizlərlə İmam Cavad əleyhissalamın şəhadətinə təsadüf eləyirdi. Əslində, bəhsimiz imamət mövzusu idi. Yəni, Maidə surəsinin 55-ci ayəsi haqqında, onun ətrafında danışacaqdik. Bugünkü mövzumuz ki, İmam Cavad əleyhissalamın şəhadəti ilə təsadüf eləyir. Ona görə təbərrükən istədim ki, siz əzizlərin məhzərinə qısa da olsa İmam Cavad əleyhissalamın haqqında bir məlumat verim, ondan sonra inşallah öz əsr mövzumuza dönərik. İmam Cavad əleyhissalam bildiyiniz kimi 9-cu imamət günəşinin səmasının 9-cu parlayan ulduzudur. İmam Rıza əleyhissalamın tək və yeganə oğludur ki, imamət nuru ona İmam Rıza əleyhissalamdan çatmışdır. İmam Cavad əleyhissalamın adı Muhammeddir, yəni ləqəbi Cavaddır. Muhammed ibn Ali ibn Musa ibn Cəfər ibn Muhammed ibn Ali ibn Hüseyn. Atası İmam Rıza əleyhissalamdır, babası İmam Kazım əleyhissalam ibn Cəfər ibn Muhammed, ta ki Əmir el-Müminin Ali ibn Əbi Talib əleyhissalama ki, bu pak zürriyə təsəlsül təfur Əmir el-Müminə qədər ki, Sibtu Rəsulullah Peyğəmbərin nəvəsi idi, nəvələrindən biridir. Və kana yukanna bi Əbi Cəfər. Rəvayətlərdə var ki, İmam Cavad əleyhissalamın künyələrindən biri də bu idi ki, kana yukanna bi Əbi Cəfər. Məşhur künyələrindən biri bu idi ki, Əbu Cəfər. Çünki İmam Rıza əleyhissalam da İmam Cavad əleyhissalamı Əbu Cəfər adlandırmışdı. Yəni onu bir künyə olaraq, ki, indi qabaqda qarşıda rəvayət oxuyacağım sizə, rəvayətdə deyilir ki, Əbu Cəfər gəldi İmam Rıza əleyhissalam fəhəcərə və onun fəcələsə fi hicrihi ki, rəvayətdə var ki, Əbi Cəfər gəldi, İmam Rıza əleyhissalamın rəvayətində ki, Əbi Cəfər gəldi İmam Rıza əleyhissalamın, yəni atasının hicrində, yəni dizinin üstündə oturdu. Məşhur rəvayətlərdə gələn künyələrindən biri budur ki, Əbi Cəfər və Əbi Əli. Bir künyəsi də budur ki, Əbi Əli və Əbi Ələl-Xas. Bəzi rəvayətlərdə gəlmişdi ki, İmam əleyhissalamın, İmam Cavad əleyhissalamın xüsusi künyələrindən biri buydu ki, Əbi adlanırdı. Ummuhu əleyhissalam, ummu vələd yuqal ləha. Rəvayətdə gəlir ki, İmam Cavad əleyhissalamın anasının adına, anasına deyərdi ki, ummu vələd, yəni ona ləqəb olaraq, künyə olaraq ummu vələd deyirdilər. Subeykə əv reyhanə, ki reyhanə də deyirdilər, subeykə də deyirdilər, əv durrə, ki rəvayətlərdə var ki, durrə də İmam Cavad əleyhissalamın anası, yəni İmam Rıza əleyhissalamın xanımının adı reyhanə də gəlmişdir, durrə də gəlmişdir. Və səfəhə Rəsuləllah bi ənnəhə xirətülə imaid təyibə. Ki bu xanımı, yəni İmam Cavad əleyhissalamın anası olan Reyhanə xanımı və ya Subeykə xanımı ki gəlmişdir adı, Peyğəmbər bunu zəmanəsinin ən təyibə, yəni pak, ən üstün xanımlarından biri olaraq vəsf vermişdir. Bi ənnəhə xirətülə imaid təyibə ki, pak
ve zamanasının en değerli ve üstünün hanımlarından biri olarak Peygamber bunu vasf etmiştir. Buna delil olarak da İmam Cavad Aleyhisselam. Çünkü hanım o derecede paç ve o derecede müqəddəs olmalıdır ki, İmam Cavad Aleyhisselam kimi bir şəxsi, bir nurani, Allah'ın yer üzerinde olan, hüccəti olan belə bir şəxsi dünyaya getirmelidir. İmam Cavad Aleyhisselam Mədinədə dünyaya gəlib ki, Mədinədə dünyaya gəlmişdir Ramazan ayının 17-sində, hicrətin 195-ci ilində. Mədinə şəhərində hicrətin 195-ci ilində dünyaya gəlmişdir. Dünyaya gələn zaman İmam Rıza Aleyhisselam onun haqqında belə buyurmuşdur. Və qəd qaləl İmam Rıza ində viladəti Aleyhisselam ki, rəvayətdə gəlmişdir İmam Rıza Aleyhisselam, oğlu İmam Cavad Aleyhisselam dünyaya gələndə bu cür buyurdu. Qəd vulidə şəbihi Musa ibn İmran ki, artıq elə bil ki, Musa ibn İmranın oxşarı dünyaya gəlmişdir. Deyəcəyim, söhbətin axırında ki, çatdıracağım ki, İmam Cavad Aleyhisselamın Musa ibn İmrana və İsa ibn Məryəmə oxşarlığından siz əzizlərin mənzərinə çatdıracağım. İmam Rıza Aleyhisselam, İmam Cavad Aleyhisselam dünyaya gələndə dedi ki, Vulidə şəbih Musa ibn İmran ki, Allahın əzəmətli peyğəmbərlərindən olan Musa elə bil ki, onun oxşarı dünyaya gəlmişdi. Faliqul bəhr, Musanın xüsusiyyəti budur ki, Faliqul bəhr, dənizi ayran idi. Və şəbihu İsa ibn Məryəm, quddisət ummu vələdətku, elə bil ki, büyünləri İsa ibn Məryəmin bir oxşarı, şəbihi dünyaya gəlmişdir ki, İmam Aleyhisselam bu müqəddəs şəxsi, yəni oğlu olan İmam Cavad Aleyhisselamı bu Allahın əzəmətli peyğəmbərlərinə məqam və mərifət baxımından oxşadır ki, bu cür şəxs bu cür əzəmətli peyğəmbərlərə şəbih olaraq dünyaya gəlir. İmam Cavad Aleyhisselam, İmam Rıza Aleyhisselamdan sonra imam olaraq təyin olunur. Yəni, sünnəti olaraq babası Peyğəmbərdən, babası Əmir Əl-Möminin Aleyhisselamdan ki, imamət irsi gəlmişdi atası İmam Rıza'ya qədər, sünnəti olaraq İmam Rıza Aleyhisselamdan bu imaməti, imamət irsini təslim almışdı. İmam Rıza Aleyhisselamın İmam Cavad Aleyhisselamın imamətinə olan məşhur hədislərdən, rəvayətlərdən biri budur ki, Ən Əbi Yahya Əs-Sənani ki, Əbi Yahya Əs-Sənani rəvayət eləyir ki, qal, kunt ində Əbil-Həsən Aleyhisselam. Deyir ki, mən İmam Rıza Aleyhisselamın yanında idim. Fəci Əbi İbnihi Əbi Cəfər ki, Əbi Cəfər, yəni İmam Cavad Aleyhisselam gəldi və huvə səğirun və kiçik yaşda idi. Çünki bizim hədisimiz var ki, mötəbər hədis var, rəvayət var ki, İmam Cavad Aleyhisselam 7 yaşında imamət məqamına çatmışdır. 7 yaşında imaməti öz atasından təslim almışdır. Fəqalə aleyhisselam, İmam Rıza aleyhisselam buyurdu, Hazəl məvlud əlləzi ləm yulad məvludun əəzəm ələ şiətəna bərəkətən minhu. Mötəbər və əzəmətli rəvayət ki, İmam Rıza aleyhisselamdan bizim əksər mötəbər kitablarımızda bu rəvayət gəlmişdir ki, İmam Cavad aleyhisselamın xüsusi haqqında gəlib bu rəvayət. Hazəl məvlud, yəni bu dünyaya gələn, bu məvlud, yəni bu İmam Cavad aleyhisselamın dünyaya gəlməsi əlləzi ləm yulad məvludun əəzəm ələ şiətinə bərəkətən minhu. Bu elə bir məvluddur, elə bir dünyaya gəlməkdir ki, elə bir şəxsiyyətin dünyaya gəlməsidir ki, indiyə qədər bizim şiyələrimizə bu cür bərəkətli məvlud baş verməmişdir. Əlləzi ləm yulad məvludun əəzəm ələ şiətinə bərəkətən minhu. Bu mövluddan daha əzəmətli, yəni bərəkət baxımından daha böyük və əzəmətli bir mövlud olmamışdır. İmam Cavad Aleyhisselamın haqqındakı atası İmam Rıza Aleyhisselam buyurur bu sözü ki, bu cür ən əzəm, yəni bərəkət baxımından ən əzəm şəxsidir bu. Şiyələrimizə indiyə qədər belə bir bərəkətli mövlud dünyaya gəlməmişdir. Baş verməmişdir. Bu sözü iki nəzərdən keçirmək olar. Yəni,
اعظم برکتن ne demek? Yani bereket bakımından en büyük olan ne demek? Birinci budur ki, belə baxarıq ki, İmam Rıza aleyhisselamın bu sözündən məqsəd həmin zamandır. Yani yaşadığı zaman, xüsusən İmam Cavad aleyhisselamın imamət dövrü dövründə ki, insanların yaşadığı zaman var idi, həmin zamanda əzəm bərəkətən idi. Yani bərəkət baxımından ən əzəm, ən üstün mövlüd idi. Çünki bərəkətlə rəhmət bir-biriyle siyaq və müsavat kəlmələrdir. Yani bərəkət olan yerdə həmişə rəhmət olar. Məsələn, Qur'an-ı Kerimdə Allah Təbarəkə və Teala buyurur: İnna avvala beytin vuzi'a linnas ləlləzi bibəkkə mübarəkən və hudən lil aləmin. Ali İmran Suresinin 96-cı ayəsində. Əzəm bərəkətən, yəni bərəkət baxımından ən böyük şəxsiyyət bu mövlüddür. Demək istədiyim budur ki, siz əzizlərin nəzərinə ki, məstər, yəni rəhmətlə bərəkət bir-birinə bağlı olan bir şeydir. Rəhmət qaynarlanan yerdən həmişə bərəkət qaynarlar. İmam həmin zamana rəhmət idi. Ona görə Allah ona dedi ki, İmam Rıza aleyhisselam onun haqqında dedi ki, əzəm bərəkətən. Ayədə buyurur ki, İnnə əvvələ beytin vuzi əllinnaz ləlləzi bəbəkkə. Ki, Ali İmran surəsində Allah buyurur ki, həqiqətən də insanlar üçün ən birinci vəz ondan, yəni qurulan, yaradılan ev Məkkədir. Ləlləzi bəbəkkə mübarəkən və hudən bil aləmin. Hansı ki o Məkkə mübarək idi və hidayət mənbəyi idi. Hidayət qaynağı idi ki, Allah ona hidayət və rəhmət qaynağı olduğuna görə ona mübarək demişdi. Ona görə Məkkəyə bugünkü gündə biz üz tuturuq ki, gedirik ora, Allahın evini ziyarət edirik, həcc qılırıq, vacib əməllərin yerinə yetiririk, çünki Allahın rəhməti oradan qaynaqlanır. Allah'ın rəhməti oradan qaynaqlandığına görə Allah o evi mübarəkən, yəni bərəkət adlandırıb. Başqa bir ayədə Allah Təbarəkə və Teala buyurur Qəsəs surəsinin 30-cu ayəsində ki, Fələmmə ətaha, yəni ətəl Musa, nudiyə min şati il əymən fi bəqətin mübarəkə minə şəcər. Musa aleyhisselam həmin ağacın altına gələndə fi bəqətin nudiyə min şati il əymən fi bəqətin mübarəkə minə şəcər. Ağacın o mübarək yerində. Çünki Musa aleyhisselam bilirdi Allah'ın rəhməti həmin o bir qisim yer ki var idi ağacın altında, həmin o rəhmət oradan qaynaqlanır. Allah mənim orada durmağımı istəyir, orada durmağıma razı qalır deyə, ona görə mən orada durmalıyam və Allah həmin yeri mübarək adlandırır. İmam Cavad aleyhisselamın imamət dövrü, yəni imamətə çatma zamanı mötəbər rəvayətlərə əsasən 7 və 8 yaşında olub. İmam Cavad aleyhisselamın İsa ibn-i Məryəmə oxşarlığı bu cəhətdəndir ki, İsa ibn-i Məryəm beşikdən buyurdu, İnni Abdullah atan yel kitab və cəaləni nəbiyyən və cəaləni mübarəkən eynə ma kuntu və əvsani bis salatı və zəkat matundu həyyən. İsa aleyhisselam dünyaya gələ, birinci dünyaya gəlməsi mübarək bir dünyaya gəlməsiydi, möcüzəvi şəkildə ki, ona görə İsa aleyhisselam dünyaya gələndən onun kəlamı, Allahın kəlamı idi, Allah onu insanların üzərində höccət, rəhbər qərar vermişdi. İmam Cavad aleyhisselamın İsa ibn-i Məryəmə oxşarlığı buradandır ki, İmam Cavad aleyhisselam da körpə vaxtında yaşının ən aşağı yaşlarında da İmam Rıza aleyhisselam onu Allahın höccəti qərar vermişdi yer üzərində, insanların üzərində. İsa aleyhisselam da keyfə nüqəllimu mən kanə fil məhdi səbiyyən ki, beşikdə körpə uşağına necə mən danışa bilərəm?
قال إني عبد الله أتاني الكتاب ki mən Allahın bəndəsiyəm, mənə kitab gəlib. İsa ibn-i Məryəm əleyhissəlam beşikdə idi, körpə uşaq idi, amma Allah ona kitab nazil eləmişdi və insanların üzərində onun bir hücciyyəti və rəhbərliyi var idi. Və cəaləni nəbiyyən və cəaləni mübarəkən, məni Peyğəmbər və məni mübarək qərar vermişdi. İmam Rıza aleyhisselam ki İmam Cavad aleyhisselamın hakkında deyir ki Lem yulet mevludun a'zam ala şiyyətinə bərəkətən minhu ki bizim şiyyələrimizə indiyə qədər bu cür bərəkətli mevlud baş verməmişdi. Bu ayinin yaxınlaşdıranda İsa ibn-i Məryəm aleyhisselamla İmam Cavad aleyhisselamın təşbihi budur ki İmam Cavad aleyhisselam beşikdə insanlara belə desək rəhbərlik eləyirdi Allahın kəlamın və Allahın kitabın risalətin insanlara çatdırırdı. İkinci İmam Rıza Aleyhisselamın sözünə ikinci belə desək nəzərlə baxsaq bu da budur ki İmam Rıza Aleyhisselamın yeganə bir oğlu var idi. O da İmam Cavad Aleyhisselam idi. Ona görə imamət istər istəməz mübaşir olaraq İmam Cavad Aleyhisselama verilməli idi və Allahın bu bir əmri idi ki, İmam Cavad Aleyhisselama verilsin. İmam Rıza Aleyhisselamın 40 yaşı var idi. İmam Cavad Aleyhisselam dünyaya gələndə İmam Rıza Aleyhisselamın 40 yaşı var idi. Və İmam Rıza Aleyhisselamın əgər övladı olmasaydı, bu Allahın bir xüsusi inayəti ilə İmam Rıza Aleyhisselama bağışlanmış bir nimət və töhfə idi ki, imamət silsiləsi, imamət nəsli kəsilməsin. Ona görə 40 yaşında bərəkətli bir mövlud olduğuna görə və imamət silsiləsi davam elədiyinə görə İmam Rıza Aleyhisselam buyurur ki, şiyələrimizə ən bərəkətli və ən əzəm, bərəkət baxımından ən əzəm bir imam dünyaya gəlmişdir. İmam Cavad əleyhissalam iki dənə tağiyə, yəni zalim hakimin dövründə yaşayır. Biri məmun idi, biri də müətəsim idi. İmam Cavad əleyhissalam dediyim kimi hicrətin 195-ci ilində dünyaya gəlmişdir. Məmunun hakimiyyəti hicrətin 218-ci ilinə qədər davam eləmişdir. İmamın əksər ömrü, yəni ömrünün çox hissəsi Məmunun, Abbasi xəlifəsi olan Məmunun hakimiyyəti dövründə, yəni rəhbərliyi dövründə, yəni hicrətin 195-ci ilindən 218-ci ilinə qədər davam eləmişdir. Ondan sonra Məmun öləndən sonra qardaşı Mötəsimə, ki, rəhbərliyi, hakimiyyəti ona təhvil verəndən sonra, yəni İmam Cavad əleyhissalamın şəhadətindən 2 il qabaq. İmam Cavad əleyhissalam 2 il müətəsinin hakimiyyəti dövründə yaşayıb. Ömrünün çoxunu Məmunun dövründə, 2 ilini isə müətəsimin dövründə yaşayıb. İmam ömrünün çoxun, dediyim kimi, müətəsimin Məmunun dövründə yaşadı və ən böyük və ən əziyyətləri də, ən şiddətləri də Məmundan gördü. 2 ilini isə müətəsimin dövründə yaşadı və Məmun zahirdə özün Əhl-i Beyt əleyhissalamın muhiblərindən, sevənlərindən göstərirdi, amma batində, xəlvətdə İmam əleyhissalama çoxlu əziyyətlər verirdi və onunla düşmənciliyin irəli sürürdü. Hətta zahirdə elə bir məhəbbət göstərirdi ki, imamın güya dostlarından idi. Öz qızı, Məmunun öz qızı Ümmü Fəzli İmam Cavad əleyhissalamın məcburu olaraq İmam Cavad əleyhissalamla zivac eləmişdi, evləndirmişdi ki, imamın evinin içinə hakim olsun, onun evinin içində nə baş verir imamın mövqeyin bilsin. Və axırda da Ümmü Fəzil, yəni İmam Cavad əleyhissalamın öz yoldaşı İmam Cavad əleyhissalamı zəhərlədi və şəhadətə çatdırdı. Təvarrəmə cəsədə ki, İmam Cavad əleyhissalamın şəhadəti haqqında bir hədisi, mötəbər bir rəvayəti sizə oxuyayım ki, İmam
Hadiste gelmiştir ki tevarreme cesede ve kana yektur cildehu şibhuddem. İmam aleyhisselam mecburi şekilde bilirsiniz. Rivayette deyilir ki mel'un mel'une ümmü fedil. İmam aleyhisselamı zehirleyenden sonra kapıları, pencereleri, evin her bir yerini bağladı ve evi terk eledi getdi. İmam Cavad aleyhisselam zehirli halda evin içinde kaldı. Kapıdan istedi çıxsın çıxa bilmedi, pencereden çıxsın çıxa bilmedi. İmam Cavad aleyhisselam axırda evin səthinə çıxdı. Ona göre mütebir rivayete ve bəqiyə fihi səlasat əyyam ki İmam Aleyhisselam evin səthində, yani banında, evin üstünde 3 gün kalmıştı. Təvərrəmə cəsədə ki İmam zəhəri içəndən sonra cəsədi şişdi. Və kana yaktur cildəhu şibhuddən. İmam Aleyhisselamın cildi, yani dərisi, bədəni o hala gəlmişdi ki ondan qan axırdı. Yakturu cildəhu şibhuddən. Fəlamma qaza nəhbə. İmam Aleyhisselam canın tapşırandan sonra əmər el-mu'təsin bi an yarmu cəsədəhu şərif min ə'ləs-səth ilə-l-ərz ki məmum bunu eşidən mu'təsin, Allah ona lənət eləsin, bunu eşidəndən sonra əmr elədi ki imamın mübarək cəsədin min ə'ləs-səth, yani evin üstündən səthindən ilə-l-ərz yerə atsınlar. Və mənə ən-nas ən yəhmiluhu və yüşəyyəuhu və yədfinuhu və yədnu minhu. Və insanlara qadağan elədi ki, imamı təşiyi cənazə eləsinlər, imama qusul versinlər, imamı dəfn eləsinlər. Və bəqiyə cəsədəhu mülqəl ələl-ərz əyyamən bilə quslin və la kefənin və la dəfnin. İmamın cəsədi, mübarək cəsədi yerin üzərində neçə gün qaldı, bilə qusul, qusulsuz, kefənsiz və dəfinsiz bir neçə gün qaldı. Və qanay yəstəh minhu raihətul misk vəl-ənbər ki İmam Aleyhisselamın neçə gün qusulsuz və kefənsiz yerdə qalmasını baxmayaraq ravi deyir ki və qanay yəstəh minhu raihətul misk, imamın cəsədindən misk və ənbər iyisi gəlirdi, cənnətin qoxusu gəlirdi. Bu hədisi Nurul Əbsarda Şeyx Mazandarani nəql eləmişdi ki, imam bu cür yerdə, səthin üzərində və neçə gün yerdə qalmasını baxmayaraq imamın cəsədindən cənnətin iyisi gəlirdi, misk və ənbər iyisi gəlirdi. Və qalə aleyhissalam, İmam Cavad aleyhissalamdan bir rəvayət sizə deyim ki, ərz eləyim ki, mən əsqa ilə natiqin fəqəd əbədə ki İmam Aleyhisselamın hikmətli və gözəl kəlamlarından biri budur ki vaxtımız sona çatır, bizə ayrılan vaxt sona çatacaq. Bu rəvayəti oxuyum və siz əzizlərlə sağollaşın. Mən əsxa ilə natiqin fəqət əbədə. Kim bir natiqə və ya bir xətibə, bir danışana qulaq assa fəqət əbədə, elə bil ki ona əbd olub, yəni qul olub. Yəni məcazi şəkildə İmam Aleyhisselam bizə çatdırmaq istəyir ki, sözü qulaq asanda, söz eşidəndə, özün üçün düz yol axtaranda bax gör kimə qulaq asırsan. Qulaq asdığın şəxsə elə bil ki, əbd olursan, yəni ona qul olursan. Fəqət əbədə. Fəin kanən natiq ənilləh. Əgər danışan şəxs Allahdan danışırsa, fəqət əbədəlləh. Ki artıq sən Allaha bəndə olmuşsan. Yəni o səni düz yola hidayət edəcək, düz yola çəkəcək və sən də Allaha ibadət, Allaha qul olmuş sayılacaqsan. Və in kanən natiq yəntiqə ən lisani iblis. Əgər natiq, yəni həmin xətib, həmin danışan şəxs lisani iblis, yəni iblisin dilindən danışırsa, fəqəd əbədə iblis ki sən iblisə, yəni səhv yola, xəta bir yola və iblisə qul olmuş, bəndə olmuş hesab olursan. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.